Ağcabədi sakini Hüseyin Şirinovun odlu silah sursat və soyuq silahı qanunsuz saxlaması barədə rayon polis şöbəsinə məlumat daxil olub. Onun yaşadığı evə baxış keçirilən zaman oradan müxtəlif markalı silah sursat aşkarlanıb. Bununla yanaşı saxlanılan şəxsin mənzilindən 300 qrama dək narkotik vasitə hesab olunan marihuana götürülüb. Bu silah sursat sən daha bəndin? Babamdan qalmadı. Hansı babanızdan qalmadı? Yox, yox. Tiri yox, o tüfəngi babamdan qalmadı. Daha güllələr hardan döyürsün? Xalq çəpəsin vaxtında elə yoldan irizəndən nə deyim? Daraqlar necə? Elə hamısı elə.